The Hare and the Tortoise. Dovşan və Tısbağa. A very confident hare agrees to race a tortoise. When the race starts, the hare runs as fast as he can. But after a while, he gets tired and decides to take a nap under a tree, thinking the tortoise will never catch up. Meanwhile, the tortoise keeps moving slowly but steadily, determined to finish the race. When the hare finally wakes up, he is surprised to see that the slow tortoise has won. Slow and steady wins the race. A very confident hare, çox confident, özgüvənli hare dovşan, agrees, razılaşır, to race, yarışmağa, a tortoise, tısbağa ilə. When the race starts, the race yarış, starts başlayanda, when anda, əndə deməkdir. The hare dovşan, runs qaçır, as fast as he can, bacardığı qədər sürətli. Can bacarmaq, as fast as də yəni bacar sürətli mənasındadır, sifətin adi dərəcəsi. But amma, after a while bir müddət deməkdir. After a while he gets tired, o yorulur, and decides, and və, decides qərara gəlir, to take a nap mürgüləsin, under a tree ağacın altında. Thinking the tortoise tısbağanı, thinking düşünərək, düşünür ki, will never catch up, never heç vaxt, catch up yəni çatmayacaqdır. Meanwhile beləcə, the tortoise tısbağa, keeps moving slowly, yəni öz yavaş hərəkət tempini saxlayır. But steadily, but amma, steadily davamlı gedir. Yəni dayanmır. Steadily davamlı. Determined to finish the race. Yəni yarışı sonlandırmağı, determine müəyyən etməkdir uşaqlar. Burada yəni qətiləşdirir. When the hare finally wakes up, dovşan finally nəhayət, wakes up oyananda, he is surprised. O təəccüblənir. To see gördüyünə, that ki, the slow tortoise, slow yavaş, tortoise tısbağa, has won qalib gəlibdir. İndi sual cavab eləyək. A very confident çox özgüvənli. Agrees to race yarışmaq qərarına, yarışmağa razılaşır, razılıq verir. Race with tortoise tısbağa ilə yarışmaq. The race starts yarış başlayır. Hare runs dovşan qaçır. As fast as he can bacardığı qədər sürətli. After a while bir müddət sonra. Gets tired yorulmaq. Hare decides dovşan qərara gəlir. Uşaqlar, mən ingilis deyəndən sonra bilirsiniz niyə dayanıram? Siz həmən vaxtda cavab verəsiniz, sonra mənim cavabımdan görün ki, düzmü dediniz. Take a nap mürgüləmək. Under a tree ağacın altında. Think düşünmək. Never catch up heç vaxt tuta bilməz, çata bilməz. Meanwhile beləcə. Moving slowly yavaş-yavaş hərəkət edir. Moving steadily davamlı hərəkət edir. Finish the race yarışı bitirir. Finally wakes up nəhayət oyanır. Surprised to see görməyə təəccübləndi. Görəndə təəccübləndi. Slow tortoise, yavaş tısbağa.